Samuqda qonşular arasında dava bıçaqlanma ilə nəticələnib. Hadisə rayonun Çoban Abdallı kəndində baş verib. Kənd sakini 41 yaşlı Fədail Quliyev, 22 yaşlı Ayxan Nəbiyevi, onun anası Aynur Nəbiyevanı və 1960-cı il təvəllüdlü Həsənov Xaliq Zamanoğlunu bıçaqlayıb. Daha sonra isə özünə xəsarət yetirib. Hadisəni törətməkdə şübhəli bilinən Fədail Quliyev ailəsi ilə ayrıldıqdan sonra uzun müddətli tək yaşayıb. Onun əsəb xəstəliyindən əziyyət çəkdiyi bildirilir. Kənd sakinləri də adı çəkilən şəxsin bir müddət müalicə aldığını deyir. Bıçaqlanma zamanı xəsarət alan Xaliq Həsənovun sözlərinə görə, qonşusu ona heç bir səbəb olmadan anidən hücum edib. Saat işdən çıxdım, iş qutardı baxdı. Cəbim yolla bu qonşu. Elə gördüm, bana belə elə yaxşıldı sən də vurdun. Əlində bu yekətdə bıçaq, iş bak, bıçaqlar qan idi. Mən yürüdüm, üstümə cümdür, belə dönəndə üstümə aldı. Aldı, 3-4 dənə belərdi, heç nə tutmadı məni. Bir də qalxanda buradan tutdu. Getdim işit buraya, öz bağlı səhəmində də, səfər elə. Getdim orada, mənə heç nə yardım eləmədə, dedi, burada heç nə yoxdur. Ben yoxdur, onu nəyə açılıb oydu. Mən göndərdər üçün Ümrəliyə. Tez-tez olur o adamın belə hərəkətləri? Bilmirəm, mən qonşuyu, heç üzünü görmürdü. Bir ilə nətəli o çıxıbsa da, güzel. Hadisədən Xaliq Həsənov yüngül xəsarətlərlə qurtarıb və evə buraxılıb. Amma onun qonşuları 22 yaşlı Ayxan Nəbiyev və anası Aynur Nəbiyeva haqqında bunları söyləmək olmur. Hər iki şəxs xəstəxanaya yerləşdirilib. Ayxanın vəziyyəti daha ağırdır. İki xəstə daxil olub bizə, kəsilmiş, deşilmiş yaralarla. Anasında sağ əli kəsilmişdi. Oğlu qarnın ön divarı, sol diz nahiyəsi, sol bazı nahiyəsi kəsilmiş, deşilmiş yaralar olubdu. Xəstə əməliyyat olubdu, hal-hazırda vəziyyətə əməliyyat uyğundu. Faktla bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə Regional Qrupundan da məlumat yayılıb. Bildirilir ki, keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törətmədə şübhəli bilinən 1982-ci il təvəllüdlü Fədail Quliyev saxlanılıb. Araşdırmalar davam etdirilir.